Salam əziz dəyərli izləyicilərim. Mən yenə bugün sizə bitkilər haqqında danışmaq istəyirəm. Yəni bitkilərimə verəcəyim çox təbii və çox faydalı, xeyirli bir qidadan, həm bitkilərim üçün gübrə olacaq bir məhsuldan sizə danışmaq istəyirəm. Baxın, mən sirkəmi süzdüm. Bu sirkəmin qalığıdır, yəni ki, posasıdır. Sirkəmi süzdüm. Onun qalığını, posasını, yəni ki, dibindəki o meyvəsini, çöküntüsünü atmadım. Onu bitkilərim üçün çox faydalı, çox qidalı bir gübrə eləmək üçün, yəni bitkilərimə gübrə olaraq vermək üçün bir bankaya yığdım. Keçən həftə süzmüşdüm sirkəmi. Bankaya yığdım, çünki keçən həftə vaxtım olmadı. İndi mən bunu bitkilərimə qida olaraq istifadə eləyəcəm. Bütün bitkilərimə mən bunu istifadə eləyəcəm, suyla qarışdıracam. Sirke bilirik ki, çox faydalı bir qidadır. Özümüzə faydalıdırsa, bitkilərimizə də faydalıdır, amma qədərində, amma dərəcəsində. Mən bunu, burada təxminən 1 litr su var. Hətta 1 litrdən də biraz çoxdur. Yəni, ölçünü sizə təxminən verəcəm. 1 litr su üçün 1 yemək qaşığı, 1 və yaxud 2 yemək qaşığı həmən bu posadan götürürəm. Yəni, qalıqdan, bu üzüm sirkəsidir. Üzüm sirkəsinin qalıqlarıdır. Yəni, bu sirkə olana qədər burada çürüyür. Baxın belə. Biraz üzərinə su almışdım bunu ki, bir həftə saxlayacağım, kiflənməsin. Kifli bir şeyi mən bitkilərimə vermək istəmirəm. Baxın, 1 litr suyla 2 yemək qaşığı dolusunu qarışdırıb bütün bitkilərimə, yəni indi sizin bitkiniz azdırsa, çoxdursa ona uyğun. Yəni mən bu suyu haradasa 2 və yaxud 3 yekə dipçəyə. Baxın, belə bir yekə dipçəyə, 2 və yaxud 3 dənə belə bir dipçəyə verəcəm, bəs olacaq. Artıq biberlərimi də görürsünüz, ya qış aydı, biraz günəşlidir bugün. Neçə gündür bilirsiniz, necə soyuq idi. Biberlərimi sadəcə bunlar qızarmağını, az da olsa günəşdən qızarmağını gözləyirəm. Biberlərim də tamam solub, hətta yenidən çiçəkləyirlər. Onu başqa bir videoda sizə göstərəcəm. Bütün çiçəklərimə, bütün bitkilərimə mən bu qarışımı verəcəm. Bu nədir? Bu bizim bitkilərimiz üçün nə olacaq? Bu bizim bitkilərimiz üçün təbii gübrədir. Bu bizim bitkimizin torpağı üçün təbii bir qidadır, təbii bir gübrədir. Bitkilərimizi, torpağımızı qidalandıracaq, çürüntüdür. Yəni, sirkə olana qədər bu 2 ay qalıb çürüyüb, tam təbii bir meyvənin çürüntüsüdür. Su ilə qarışdırırıq ki, yəni sərt olmasın, torpağımızı, bitki köklərini yandırmasın. Bunu bitkilərimizə nə zaman verəcəyik? İstədiyimiz zaman verə bilərik. Yay aylarında, yaz yay ayları, qış ayı, payız ayı hər zaman verə bilərik. Sirkə olana qədər onsuz da mən bunu yayda qoymuşdum. Yayda deyəndə sentyabr ayında zamanla gəlib qışa çatır. Yəni əlinizdə bunu bankaya yığıb, mən bir həftə belə saxladım dediyim kimi. Bankaya yığıb, tutalım, çoxdursa, yəni çox belə bir çürüntünüz varsa, bankaya yığın, biraz da su qarışdırın ki, üzü quruda qalıb küflənməsin. Və bunu saxlaya bilərsiniz, nə qədər istəsəz, yəni çoxdursa, hamısını bir gündə istifadə elərsəz, yəni artıq qalacaqsa, saxlaya bilərsiniz. Necə istifadə eləyərsiniz? İstifadə eləyərsiniz ayda 2 dəfə, yəni çoxdursa, dediyim kimi, 15 gündən bir bunu bitkilərinizə verin. Nə zaman verin? Günəşli havada yox. Ya tutqun, nəmişli havada, ya da günəşli havadırsa, misal üçün, bugün günəşli havadır, bitkilərimin torpağı biraz qızıb, amma şaxta da var havada, yenə günəşlidir. Mən belə havada yox, gözləyəcəm, 1-2 saat artıq günəş keçəcək gün ortadan sonra. Və mütləq və mütləq nəm torpağa. Əvvəlcə torpağı 1-2 saat əvvəldən, 3 saat əvvəldən sulayın. Mən sulamamışam, amma bitki dünənə qədər yağış yağırdı, nəmişli idi. Baxın, torpaq özü nəmdir. Bitkilərinizin torpağı qurudursa, mütləq əvvəlcə sulayın. 1-2 saat əvvəldən yaxşı sulayın. 1-2 saatda torpaq nəmi çəkir, bitkinin kökləri nəmlənir. Yəni, artıq bilirsiniz ki, sizin bitkinizin torpağı, kökləri
nəmdir. Birdən-birə quru torpağa olmaz. Nəinki sirkəni, heç bir qida əlavəsini, heç bir təbii olsun, fərqi yoxdur, nə olur olsun, heç bir qidanı mən ona hər zaman qeyd eləməyə çalışıram. Quru torpağa olmaz vermək. Bitkilərinizi 2 saat, 3 saat əvvəldən sulayın. Bitki torpaq suyu nəmi çəksin, nəmlənsin. Ondan sonra siz bu hazırladığınız bu mükəmməl, bu möhtəşəm qida əlavəsini bitkinizin torpağına verin. Dediyim kimi torpağınızı zənginləşdirəcək, torpağınızı həm də yumşaldacaq, torpağınızı çürüntü ilə bərabər keyfiyyətli bir torpaq halına gətirəcək. Bitkinizə çox gözəl bir təbii qidadır. Bitkiniz üçün çox gözəl bir təbii gübrədir. Sirkənin qalığı. Hansı sirkə fərqi yoxdur. Mən bir 10 gün bundan əvvəl alma sirkəmi süzmüşdüm. Haradasa 10-15 gün bundan əvvəl təxminən onu verdim. İndi üzüm sirkəmi süzürəm. Süzmüşəm daha doğrusu. Çöküntüsünü saxlamışam. Bunu verəcəm. Yəni, hər hansı bir meyvənin sirkəsinin posası, çürüntüsü olur. Həm meyvəni, sirkəni süzdüz özünü istifadə edəcəksiniz və onun istifadə elədiyiniz meyvəni də boşa israf etməyəcəksiniz. Zibilə atmayın, çünki çox dəyərli bir qidadır əlinizdə. Dediyim kimi, unutmadan mütləq nəm torpağa, günəşli havada yox, biraz günəş batandan sonra, yəni gün ortadan sonra və yaxud çox isti vaxtısa, çox isti yaz fəsli olsa əgər gözləyirsiniz günəş batandan sonra yenə nəm torpağa və yaxud elə bir gündür ki, nəmişlikdir, elə günəşli deyil, tutqun havada, o zaman günün istənilən saatında, istənilən vaxtında, səhər tezdən olsun, gün orta olsun, fərqi yoxdur. Əlavə edə bilərsiniz. Bugünkü mövzum budur. Bugünkü sizə məsləhətim budur. Bitkilərinizi gözəl bir... Hansı çiçəklərə? Bütün çiçəklərə, bütün bitkilərə, düzdür. Mən dipçəkdəki bitkilərə verirəm. Yəni, bitkilərim hamısı dipçəkdə olduğu üçün. Siz istəsəz həyətdə, bağınızda, bağçanızda olan bütün bitkilərə, eyni bu qaydayla, amma bitkiləriniz həssasdırsa, həssas bitkilər var ki, biraz onlar zərifdir, həssasdır. 2 qaşıq yox, 1 litr suya 1 qaşıq qarışdırın. Yəni, mən bütün bitkilərimi, aloe veralarım olsun, limonum olsun, biberlərim olsun, nanələrim olsun, fərqi yoxdur, evdəki çiçəklər olsun. İndi ev çiçəklərini də bir gün sizin üçün çəkəcəm, anamın çiçəklərini. Onlar anamın çiçəkləridir, ev çiçəkləri. Mən balkondakı, mənimki bitki ağaclarıdır. Çiyələk olsun, yəni bütün bitkilərinizə verə bilərsiniz. Düşünə bilərsiniz ki, hə, bəs bu torpağı turş tərkiblidir. Yəni, torpağı turşlada bilər, turşluğa daha çox artıra bilər torpaqda. Elə bitki var ki, o biraz daha pH səviyyəsini yüksək sevir. Yəni, turşluğu çox ola bilərmi? Yox. Yəni, hər bir bitkiyə, hər bir torpağa verə bilərsiniz. Ona görə ki, bu qidadır. Yəni, bu suyla qarışdırırıq. Bu çox torpağın turşluluq balansına çox güclü təsir etməyəcək. Turşluluğu çox sevən hansı bitkilərdir? Yəni, təxminən mən sizə deyəcəm, limondur, çiyələkdir. Biraz daha turşluluğu çox olan torpaqları sevir. Onlara daha çox gözəl təsir edəcək. Amma digər bitkilərinizə də yenə çox gözəl təsir edəcək. Çünki bu həmçinin qidadır. Həm bitkidəki, torpaqdakı böcəklənməni, böcək yumurtaları varsa, qurt yumurtaları varsa, bu da yaxşı yadıma düşdü. Parazitlər varsa, xoşa gəlməz həşəratlar varsa, onların yumurtaları varsa, bunlar ən çox qışda yatırlar. Donurlar, yatırlar torpağın altında, bitkinin yarpaqlarının altında, qabıqlarında və bunlar yazda oyanmağa başlayırlar və sizin bitkinizə yay aylarında şirələnmə olur. Bunlar hamısı qışda yatan bitkilərdir, daha doğrusu böcəklərdir, böcək yumurtalardır, parazitlərdir. Onlara da çox gözəl təsir edəcək. Mütləq bu qarışımdan əgər hazırlayırsınızsa, sirkə evdə onun qalığını, posasını israf edib atmayın. Bitkiləriniz üçün mükəmməl bir qidaya çevirin, gübrəyə çevirin təbii olaraq. Amma siz desəsiniz ki, yox, istifadə etmirəm, maqazindən sirkə alıb edə bilərəm, qətiyyən yox, bir mənalı şəkildə yox. Mən maqazin sirkəsini heç bir halda tövsiyə etmirəm. Bugünkü qarışımım bu qədər, bugünkü fikrim, məsləhətim sizə bu qədər. Başqa videolarda, başqa gözəl videolarda, dəyişik videolarda yenidən görüşmək üzərə. Təşəkkür edirəm izlədiyiniz üçün. Mənimlə qalın, məni izləməyə davam edin. Sağ olun.